I'm gonna go to the bathroom.
Thank you.
sağ ol. Yaşa. Elbala məktəbi. Budur. Bəli. Sağ ol Elmir. Sağ ol Orxan. Sağ ol Elmir sağ böyük. Kərim qadan alaram. Eliş. Allah müəllim. Can sağlığı versin. Orxan qadan alaram. Sağ ol. Elbala məktəbinə nə deyirsən? 5, 5, əvvəl. Var? Yox. Allah hamıya can sağlığı versin. Oturan bu da bizim, bu da bizim. Bak bugünkü çarşamba bayramına bizim hədiyyəmiz. Sağ olun. Əliniz qolunuz ağrımasın.